Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gecə yarısı Azərbaycana dəhşətli hadisə baş verdi, ölənlər və yaralılar var. Cəlilabad rayonunda ağır yol qəzası baş verib. Asavropa Birliyak.com reporta istinadən xəbər verir ki, Ələtaslara avtomobil yolunun rayon ərazisindən keçən hissəsində BAZ 2107 markalı minik avtomobili yol kənarındakı ağaca çırpılıb. Qəza nəticəsində 2 nəfər Mübariz Aslanov və Niyaz Rəcəbov ölüb, bir neçə nəfər yaralı isə xəstəxanaya çatdırılıb. 94 yaşında İslam dinini qəbul edən şəxsin görüntüləri izlənmə rekordları qırır abışda yaşayan şəxs 94 yaşında İslam dinini qəbul edib. Azinform az xəbər verir ki, o şəhadət gətirərək müsəlman olub. 94 yaşlı şəxsin İslam dinini qəbul etdiyinə dair anlar izlənmə rekordları qırıb. Faktla bağlı araşdırma aparılır.